Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Daha bir ailə cinayəti, bacısını və yeznəsini öldürdü, özü isə. Türkiyənin Osmaniyə şəhərində dəhşətli qətl törədilib. Azərforum xəbər verir ki, Əhməd Çingiz adlı şəxs ailə münaqişəsi zəminində bacısı Şadiyə və yeznəsi Yusif Özəlini tapanca ilə öldürüb. Daha sonra özü də intihar edib. Hadisə ilə bağlı araşdırmalara başlanılıb.